İslamda və müsəlmanlar arasında geniş yayılan və əqidə olaraq hesab olunan biri və əsası olan şiə kəlməsinin Quranda keçməsi. Quranda şiə kəlməsinin isbatlanması. Və innə min şiətihi lə İbrahimə. Həqiqətən, İbrahim onun şiələrindən idi. Bismillahirrahmanirrahim. Müsəlmanlar və qeyri-müsəlmanlar arasında şiəliyə ünvanlanan suallar bunlardan ibarətdir. Əgər həqiqət, İslam şiəlikdədirsə, onda şiə kəlməsindən ibarət olan bir ayə göstərin. Əgər Əli və onun şiələri yaranmışların ən üstünüdürsə, onda bunu Quran ayəsi ilə təsdiq edin və ya hədislərlə və ümumiyyətlə şiə kəlməsi Quran-ı Kərimdə varmı? Əgər varsa, onda bu ayələr hansılardır? Bu kimi sualların cavablarını verməmişdən əvvəl təqdim edəcəyimiz ayələri oxuyub araşdırmağınızı xahiş edirik. Ərəb dili bilməyənlər ərəb transkriplərindən istifadə edə bilərlər. Quranda şiə kəlməsinin isbatlanması. İlk təqdim edəcəyimiz ayə Səffat 83. Və innə min şiətihi lə İbrahimə. Həqiqətən İbrahim onun şiələrindən idi. Hicr 10. Və ləqəd ərsəlnə min qəblikə fi şiəi əl-əvvəlin. Doğrudan da biz səndən öncə şiələr göndərmişik. Yəni şiələr, haqq yolçuları hesab olunan şəxslər şiə adlandırılmışdır. Və İslamdan qabaqda onlar göndərilmişdir. Yəni haqqın tərəfdarları, nəbiləri, xəlifələri hər zaman olmuşdur. Və o tərəfdarlar da şiə adlandırılmışdır. Və o tərəfdarların, ardıcılların, davamçıların adları şiə olmuşdur. İbrahim də onun şiələrindən idi. İbrahim Peyğəmbər əleyhissalam haqq olduğu üçün, Allahdan gəldiyi üçün, yəni Allah tərəfindən xəlifə olaraq göndərildiyi üçün Allah kitabında şiə adlandırılmışdır. Haqqın tərəfdarları bu cür adlandırılmışdır. Növbəti ayələri sizə təqdim edirik. Əl-Qəsəs 15. Şiətihi, Məryəm 69. Şiətin, Ənam 65. Şiəən, Əl-Qəsəs 4. Şiəən, Rum 32. Şiəən, Ənam 159. Şiəən. Aşkarladığımız 8 ayədə açıq-aşkar şiə kəlmələri gəlmişdir. Bu ayələrdən aydın olur ki, şiəlik, şiələr əsrlər boyu mövcud olmuşlar. Hər bir peyğəmbər şiə olmuş və haqqın yolun gedən hər bir kəs, hər bir bəndə şiə adlandırılmışdır. Şübhəsiz, iman gətirib və salih iş görənlər isə yaradılmışların ən yaxşılarıdırlar. Bəyinə 7. Hər kəs salih iş görə bilər. Allah burada ən salih iş görənləri misal çəkir. Ən salih iş görənlər isə haqqı batildən ayırmağı bacarmalı, doğrunu səhvdən ayırmalıdır. Və beləcə ən salih iş görənlərdən olar. Şiə və sünni hədislərində bu ayə Əli və onun şiələrindən nazil olduğunu göstərir. Allahın kitabında, Quran-ı Kərimdə nazil olan bütün şiə kəlmələrindən ibarət olan ayələri sizə təqdim etdik. Bu halda isə bir sual yaranır. Əksər müsəlmanları təşkil edən sünnülər, əhli sünnə, bəs onda niyə Quran-ı Kərimdə əhli sünnə kəlməsi ayəsi olan bir ayə belə yoxdur? Əhli sünnə, əhli sünnət, əhli sunna, sunna. Bu kimi kəlmələr heç bir ayədə nazil olmamışdır.
heç bir ayədə keçməyibdir. Bəs siz hansı ayəyə əsaslanıb əhl-i sünnəni haqq əqidə, mövqe, tərəf olaraq hesab edirsiniz? Hər bir hədis Quran-ı Kərimə bağlanırsa, yəni hər bir hədisi Quran-ı Kərim ayəsi ilə təsdiqlənməlidirsə, bəs siz hansı ayəyə əsasən əhl-i sünnəni haqq olaraq görürsünüz? Hansı ayə onu haqq olaraq təsdiq edir? Sələfi kəlməsinə gəldikdə isə, sələfi kəlməsindən bir ayə nazil olmuşdur. Gəlin bircə həmin ayəni oxuyaq. Beləliklə, elə ki bizi qəzəbləndirdilər, onlardan intiqam aldıq və onların hamısını suda qərq etdik. Nəticədə onları وَجَعَلْنَهُمْ سَلَفًا yəni bizi qəzəbləndirənləri, sələfiləri, azğın tayfaları suya qərq etdik və gələcək nəsillər üçün ibrətamiz misal etdik. Maraqlı məqam budur ki, Allah Fironun azğın ordusun, azğın tayfasın, tərəfdarların sələfi olaraq adlandırır. İndi isə özünüz qərar verin. Kimlər Allaha daha yaxındır? Kimlərin adı harda və necə istifadə olunur? Həqiqətən, İbrahim də onun şiələrindən idi. Fironun tərəfdarları isə sələfi olaraq qalır. Həqiqətən, bizim qurtuluşumuz, nizad tapmağımız bu ayələri düşünməklə reallaşa bilər. Allahın salamı olsun haqqa və haqqın yolun gedən bəndələrə. Allahın lənəti olsun zalıma və onun tərəfdarlarına. Vəssalamun aleykum və rəhmətullahi və bərəkatuhu.